Azərbaycanda koronavirusa yoluxanların sayı yenidən artmağa başlayıb. Bəzi vətəndaşlarımız isə hələ də maskanın hər birimiz üçün yaşamımızın əsas vasitəsi olduğunu dərk etmir. Elə kadrlarda görəcəyiniz şəxslər kimi. Baxın, biz indi paytaxtın bir neçə yerində çəkilişlər apardıq. Çəkilişlər zamanı müşahidə etdik ki, bəzi vətəndaşlarımız hələ də göstərilən sadə qaydalara əməl etmir. Sadəcə onlara irad bildirildikdə müxtəlif cür bəhanələr uydurub, özlərini haqlı çıxarmaq üçün tibbi maskanı istədiyi formada taxır. Axı biz belə edərək özümüzü aldadırıq. Bizim bugünümüz kimi gələcəyimiz də var. Necə yəni düzgün? Düzgün olmasa? Yox, düzgün istifadə edirəm. Bu dəqiqə yəni taxdınız da maskanı. Ha, siz mənə yaxınlaşdınız. Baxam, mənim ətrafımda adam var idi. Adamda ətraf yoxdur. Niyə maskadan istifadə eləmirsiniz? Maşından çıxmışam, yadımdan çıxır. Sağ olun. Maskadan niyə istifadə eləmirsiniz? Ya, sağ olun. Dedim çəkin. Maskadan niyə düzgün istifadə edəmirsiniz? Maska daha bilmə bilmə. Aslını bulandırır da. Eynəklər bulandırır. Hətta bəzi vətəndaşlarımız mövzudan qeyri-ciddi formada yayınmağa da çalışdı. Bəziləri isə maskanı yalnız cərimə olunmamaq üçün taxdığını qeyd etdi. Saçıl uzun hər bəzlər, gül sulu dər bəzlər, sar gəlim. Bu sevda nə sevdadır səni. Çox üzr istəyirəm, maskadan düzgün istifadə edin. Mən gözüm sizə. Çünki mən gün ərzində ağ maskalardan istifadə edirəm. Xüsusilə bu ağ maska ilə bu düz gəlmir deyə. Geyinimə. Hamı kimi. Evdən çıxmırıq ki maskadan istifadə edin. Ayda bir dəfə çıxırıq, o da maska ilə. Ümumiyyətlə, bilirsiniz gündə neçə maskadan istifadə eləmək lazımdır? Onu bilirəm ki, 1-2 saatdən bir dəyişmək lazımdır əslində qalsa. Sadəcə zərmiyə görə taxıram, nə yəni sağlamlıq zat vecmə deyil, belə deyim. Xatırladım ki, biz maskanı tək özümüzü düşündüyümüz üçün taxmırıq. Kiməsə yoluxdurmamaq və kiminsə həyatını da çətinləşdirməmək üçün taxırıq. O kimlərsə bizim ən əzizimiz, doğmamız və uzaq tanışımız da ola bilər. Biz indi əziz bayramımız olan Noruz bayramı ərəfəsindəyik. Xalqımızın bu bayramla əlaqəli çox gözəl adət ənənələri var. Amma biz unutmamalıyıq ki, biz indi pandemiya şəraitində yaşayırıq. Maskalardan bir neçə gün, hətta bir həftələr boyu belə istifadə edirlər. Amma unutmaq olmaz ki, maskadan çox qısa müddətdə istifadə eləmək lazımdır. Hər 3-5 saatdan bir dəyişmək lazımdır. Bəzi vətəndaşlarımız da şəxsi və s. avtomobillərdə maskadan istifadə etmir. Bəs hansı hallarda bu doğrudur? Gəlin xatırlayaq. Taksidə olarkən həm sürücü, həm sərnişinlər mütləq qaydada tibbi maskadan istifadə etməlidir. Öz şəxsi avtomobildə sürücü tək olarkən və yaxud ailə üzvləri ilə birgə olarkən, ailə üzvləri dedikdə yalnız eyni mühitdə, eyni evdə yaşayan insanlardan söhbət gedir. Onlar birgə avtomobildə tibbi maskalardan istifadə etməyə bilərlər. Qeyd edək ki, indiyədək ölkəmizdə ümumi koronavirusa yoluxanların sayı 244.303 nəfər. Aktiv xəstə sayı 8.750. Ümumi ölənlərin sayı isə 3.325 nəfərdir. Bu göstəricilər ürək açan deyil, lakin bu say artımının qarşısını almaq da öz əlimizdədir. Sadəcə göstərilən sadə qaydalara, yəni mütəmadi dezinfeksiya edici məhlullardan və tibbi maskalardan düzgün istifadə etmək və sosial məsafəni qorumaq lazımdır.